Deyə qardaş, neft şirkətindən gəliblər, sökürlər. Deyirlər ki, qanunsuz tikilidir. Mənim burada faktiki köhnə tikintim olub, sökürlər. Qardaş, telefonu... Buyur. Telefon da qanunla iş görmür. Sən qanunla işi bir gör, qardaş. Qanunsuz iş görmürsən ki. Arda yazılıb sən telefonu. Telefon. Yox, mən yığışdırmıram. Sən qanunla iş görsən. Bəli, bəli. Qanunsuz olmuş ki, gəlib sökərsən. Deyə qardaşlar, sökürlər. Neft şirkətindən gəliblər, sökürlər. Mənim burada faktiki köhnə tikilim olub. Gəlib deyirlər ki, qanunsuzdur. Qanunsuzdur, qanunsuzdur. Allah canlarını sağ olasın. Ehtiyatlı ol. Qırdın ev pəncərələri qardaş. Qırdın ev pəncərəni. Görmürsən orada pəncərə var. El eləmə də. A qardaş, başa düşmürsən sən? A gəl düzəməlli sök da, sökürsən düzəməlli sök. Sonra elə bir pəncərə alıb verəcək mənə. Niyə yığışdırmıyor? Qanlı şüvü yığışdırmıyor. Yığışdırmıram. Qanlı şüvü gördü. Mən çəkilişi götürüb gedirəm nazirə kabinetinə görürüm. Hansı qanunla mən sən mənim tikilimi sökürsən. Gəl bura, buradan. Gəl, keç buradan. Buradan gəl.
Allah sonra neyse getirirler elinde.